Rusiya-Ukrayna müharibəsi ilə əlaqədar olaraq, Rusiyada qismən səfərbərlik qərarı ölkədən çıxanların sayını artırıb. İndi Moskva-Bakı aviareyslərində bilet tapılmır. Bənzər hal Rusiyanın digər şəhərlərindən Azərbaycana uçan reyslərdə də yaşanır. Ən qəribəsi isə odur ki, oktyabr ayının əvvəlində bir istiqamət üzrə, yəni Bakıya gəlmək üçün bilet almaq istəsəniz 5000 manat və ya daha artıq pul ödəməli olacaqsınız. Rusiyada qismən səfərbərlik elan olunandan sonra Moskvadan Bakıya aviabiletlər tapılmır. Rusiyadan Azərbaycana gəlmək istəyənlər bilet tapmaqda çətinlik çəkirlər. Bilet problemi Rusiyanın digər şəhərlərindən Azərbaycana uçan reyslərdə də yaşanır. Bu günlərdə nadir hallarda Moskva-Bakı aviareyslərində satışa yalnız biznes klas sinifinə aid biletlər çıxarılır. Bunların isə qiymətləri bəzi hallarda bir istiqamət üzrə 5000 manatdan baha təklif edilir. Turizm üzrə ekspert Rəhman Quliyev deyir ki, bilet qıtlığının hələ bir neçə gün davam edəcəyi gözlənilir. Baxmayaraq ki, əvvəlki günlərlə müqayisədə reyslərin sayı da azalmayıb. Rəhman Quliyev deyir ki, azalın Moskva-Bakı reyslərinə ümumiyyətlə oktyabr ayının 4-ünə qədər yer yoxdur. Bu tarixdən sonraki bir neçə günə isə yalnız biznes klaslarda yer var. Azal ilə yanaşı Rusiyadan Azərbaycana uçuş edən digər aviaşirkətlərdə də bənzər hal yaşanır. Qeyd edək ki, Rusiyadan gün ərzində Azərbaycana 8-12 aviareys həyata keçirilir.